darıxıram hər gecə sənsiz. Darıxıram hər gecə sənsiz, hey içirəm, ağlayıram. Necə yaşaya bilirsən mənsiz, özüm-özümü danlayıram. Sevib unutmaq asan deyil, bu sözü təkcə mən demirəm. Mənə artıq eləmişsən veyl, sən onu da bilmirəm. Ürəyə söz keçirtmək olmur, döyündükcə sən istəyir. Adın çəkildikdə yerində durmur, axı bu ürək neynir? Bu sözlərimi sənə deyirəm. Sən gedəndən ağlayıram, gülmürəm. Güzgüyə baxıb özüm-özümlə danışıram, birdən deyirəm ki, mən neynirəm. Yadına düşür o günlər. Ötüb keçən o illər, qalıb o köhnə şəkillər. Onu da özümüzdə saxlayaq, bu söhbəti bağlayaq. Bu söhbəti bağlayaq.